Məsələdə deyilir ki, Px buradakı ifadəyə bərabərdir və bu çox ədlinin bütün sıfırlarını və ya x oxu ilə kəsişmə nöqtələrini interaktiv qrafikda göstərməyimiz istənilir. Bu, ona görə interaktiv qrafik adlanır ki, bu çalışma Xan Akademi saytında olan sualların birinin ekran görüntüsüdür və Xan Akademi saytında məsələ həll edərkən siz sadəcə klikləməklə qrafikdə nöqtələr ortaya çıxır və siz bu nöqtələri silə və ya başqa yerə qoya bilərsiniz. Ona görə də o interaktiv qrafikdir, ancaq bu bir ekran görüntüsü olduğu üçün biz sadəcə əllə çəkəcəyik. Burada əsas məsələ bu çox ədlinin sıfırlarını tapmaqdır. Sonra biz onları qrafikdə göstərə bilərik. Elə isə videonu dayandırıb özünüz yoxlayın. Bu çox ədlinin sıfırlarını tapmaq üçün biz x-in elə qiymətlərini tapmalıyıq ki, çox ədlinin qiymətini sıfıra bərabər etsin. Yəni x-in hansı qiymətlərində bu tənlik doğrudur? Gəlin baxaq. X üstü 3 üstə gəl, x kvadratı çıx 9, x çıx 9. Bərabərdir 0. Bunu həll etmək üçün gəlin vuruqlarını ayıraq. Bu 3-cü dərəcədə çox ədlidir və bunu vuruqlarını ayırmaq asan deyil. Gəlin birlikdə baxaq. İlk olaraq bütün hədlər üçün ortaq vuruq axtarsaq, olmadığını görəcəyik. Düşünürəm ki, biz burada qruplaşdırma ilə vuruqlarını ayıra bilərik. Mən ilk 2 həddə bir baxacağam və son 2 həddə də bir baxacağam. Daha sonra İlk 2 hədd üçün ortaq vuruğu tapmağa çalışacağam və sonra isə axırıncı 2 hədd üçün ortaq vuruğu tapacağam. Sonda biz bu çox ədlini vuruqlarına ayıra biləcəyik. Belə ki, bu ilk 2 hədd üçün ortaq vuruğumuz x kvadratıdır. Elə isə gəlin, x kvadratını ortaq vuruq kimi ayıraq. Elə olduqda, burada x kvadratı vur, x üstə gəl, 1 qalır. Axırıncı 2 hədd üçün mənfi 9-u ortaq vuruq kimi ayırsaq, mənfi 9 vur, x üstə gəl, 1 alacağıq. İndi gəlin, aldığımız ifadəyə baxaq. Əgər biz bu ifadəni birinci hədd, bunu isə ikinci hədd kimi götürsək, aydın olur ki, x üstə gəl 1 ortaq vuruqdur. Gəlin bunu ayıraq. Biz x üstə gəl 1-i ortaq vuruq kimi ayıra bilərik və bunu başqa rənglə yazacağam. Əgər x üstə gəl 1-i ayırsaq, x üstə gəl 1 vur x kvadratı çıx 9 alacağıq. Çıx 9. Bu da bərabərdir, 0 yazırıq. Lakin bununla bitmir. Çünki burada kvadratlar fərqi görürəm. X kvadratı çıx 9 bərabərdir. Gəlin bütün ifadəni yazaq. X üstə gəl 1 ifadəmiz var. Deməli, x üstə gəl 1 və sonra isə x kvadratı çıx 9 əvəzinə x üstə gəl 3 vur, x çıx 3 yazaq. Əgər bu yazdıqlarım sizə tanış deyilsə, o zaman qruplaşdırma ilə vuruqlara ayırma və həmçinin kvadratlar fərqinin vuruqlarına ayrılmasına aid videolara baxmağınız məsləhətdir. Bütün bu ifadə bərabərdir 0. Əgər bir neçə vuruğun hasili 0-a bərabərdirsə, bu deməkdir ki, vuruqlardan hansısa biri 0 olsa, o zaman bütün ifadə 0-a bərabər olacaq. Elə isə gəlin, ilk vuruqla başlayaq. X üstə gəl 1 ifadəsini 0-a bərabər edən qiyməti tapaq. X üstə gəl 1 bərabərdir 0 və təbii ki, x mənfi 1 olduqda bu ifadə 0 olacaq. Bu tənliyin digər həlli x üstə gəl 3 ifadəsini 0-a bərabər edən x-in qiymətidir. Belə ki, x mənfi 3 olduqda bu ifadə 0 qiyməti alacaq və digər həll isə x çıx 3 ifadəsinin 0 aldığı x-in qiymətidir. Bunun üçün hər tərəfə 3 gəlsək, x bərabərdir 3 alırıq. Bu qədər bizim 3 sıfırımız var. X-in bu qiymətlərində çox əllinin qiyməti 0-dır. Gəlin, bu qiymətləri qrafikdə çəkək. Deməli, x bərabərdir mənfi 1 tam olaraq bu nöqtədir. X bərabərdir mənfi 3 bu nöqtədir. Və x bərabərdir 3 isə bu nöqtədir. Bu tip məsələlər etməyin faydalı tərəfi odur ki, biz funksiyanın qrafikinin nəyə bənzədiyini öyrənirik. Bununla da x oxu ilə kəsişmə nöqtələrini müəyyən edirik. Belə ki, qrafik ya buna ya da buna bənzəyə bilər. Ancaq daha dəqiq bilmək üçün daha çox nöqtəni bilməliyik. Bunu siz özünüz də tapa bilərsiniz.